Sonda xalq artisti Siyavuş Aslanın vəfatından bugün bir il keçir. Azərbaycanın gülüş səhnəsini sonuncu tərk edən bu dahi aktyoru həmkarım Ləman Ələşrəf qızı yad edib. Xəstələrim bıbıb nə var, hə? Baxmağa de. Hicran tamaşasının bu uğursuz pəltəyi əslində səhnəmizin dil-dil ötən aktyorlarından idi. Siyavuş Aslan. O mənim yaddaşımda təkcə sevilən aktyor kimi yox, həm də ölümünü gözləyən ixtiyar qoca kimi qalıb. Yadımdadır, onun 77 yaşını təbrik etmək üçün evinə getmişdim. Həyatı çəkiliş pavilyonlarında, teatr səhnəsində keçən bu nəhəng aktyorun 4 divar arasına sığınıb qalması ürəyimi ağrıtmışdı. Ən çox da məni təsirləndirən verdiyim suallara eynən Hicranda yaratdığı obraz sayağı cavablarıydı. Nəsə demək istəyirdi, alınmırdı. Amma tez-tez başını qaldırıb Ofeliya xanımın şəklinə baxmasından hiss etmişdim ki, şəklini başı üstündən astığı qadınını zamanında başının tacı edə bilməməsi onu möhkəm ağrıdır. Bir il əvvəl isə Siyavuş Aslanın ölüm xəbəri hamımızı ağrıtdı. Əlbəttə kifayət qədər yaşamışdı, ömrünü sürmüşdü. Amma o bu dünyadan miskin köçdü. Gecə saatlarında keçinməsinə baxmayaraq, səhər saat 11 radələrində də aktyorun cənazəsi ortalıqda tək tənha qalmışdı. Və çəkiliş yerində olan müxbirimizin təəssüratları belə idi. Mən hələ bu qədər urvatsız ölü görməmişəm. Heç kim ağlamır. Əlbəttə, sonradan mənəvi bir borc kimi hamı özünü Dövlət Dram Teatrına yetirdi. Xatirələrini danışdı. Siyavuş Aslanın nəhəng aktyor, yaxşı dost olduğunu ən pafoslu şəkildə kameralara söylədilər və alqışlarla son mənzilə yola saldılar. Hansı ki bu adamların çoxu xəstə aktyora heç ara sıra da baş çəkməmişdi. Bəli, bu biz insanların xarakteri, xüsusiyyətidir. O da sağlığında hər cür xarakterdə, xüsusiyyətdə insan obrazı yaratmışdı. Amma Siyavuş Aslan kimi öldü. Sənət isə ölmür, o yaşayır və biz onu həmişə xatırlayacağıq. Əhməd haradadır da saqqal Ramizi görəndə yol əhvalatında və bizə Siyavuş Aslanı xatırlada biləcək ən müxtəlif əhvalatlarda. Ağabalanın üçü, Allah rəhmət. Həmdullanın 40'ı, Allah rəhmət. bizim hamımızın hörmət elədiyimiz bazı müdiri Qamboyun, Allah rəhmət.